Ümumiyyətlə, prezident o cür çıxışlarla kimi aldatmaq istəyir? Bu xalqdırmı? Bu xalq bilir ki, bunun aldığı qida məhsullarının daxili bazarda ən böyük təminatçı olan şirkət bu hakim aliyə ən yaxın şirkətdir. Azərsunun kimin olduğunu bu insanlar bilmirmi? Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimi sizinləyəm. Qonağım isə siyasətçi Ruslan İzzətlidir. Ruslan bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Ruslan bəy, bildiyiniz kimi aprelin 12-sində ilin birinci rübuna dair müşavirə keçirildi. Prezident İlham Əliyev başda olmaqla bir sıra nazirlər ölkənin daxili və xarici siyasətini müzakirə etdilər. Prezident qeyd etdi ki, Azərbaycanın təklif etdiyi 5 baza prinsipini Ermənistan qəbul edib və eyni zamanda Xarici İşlər Nazirlərinin 30 il ərzində ilk dəfə təmasını vurğuladı. Ermənistanın 5 baza təklifini qəbul etməsi və eyni zamanda Xarici İşlər Nazirlərinin ilk dəfə birbaşa təmasını necə qiymətləndirirsiniz? Yəni bu hallar Azərbaycanla Ermənistanın sülh müqaviləsi imzalayacağı zamanı yaxınlaşdırır mı? 2020-ci il 10 noyabr sazişindən sonra hər iki ölkə rəhbəri və rəsmi şəxslərin bir neçə dəfə görüş keçirdi. Bu görüşlər əsasən Rusiyanın vasitəsilə Moskvada keçirilib və Soçi görüşü də olub. Amma Brüsselin vasitəsilə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel vasitəsilə aprel ayının 6-sında ikinci görüş keçirildi. Çünki birinci dəfə bu vasitəsilə görüş 2020-ci il dekabr ayında keçirilmişdi. İndiyə qədər keçirilən görüşlərdə mən deyərdim ki, ən effektiv və nəticəyə sökənən görüş aprel ayının 6-sı, bu il aprel ayının 6-sında Paşinyanla Əliyevin Brüsseldəki görüşüdür. Çünki bu görüşdə delimitasiya və demarkasiya mövzusu qabardıldı, bir də sülh sazişi qabardıldı. Düzdür, buna qədər Moskva görüşündə baş nazirlərin, müavinlərinin bir komissiyası yaradılmışdı və delimitasiya və demarkasiya mövzusu müzakirə olunmuşdu və hər görüşlərdə bu mövzu aktual olur. Amma Brüssel görüşündə digər görüşlərdən fərq ondadır ki, burada deadline qoymuşdu. Yəni, aprel ayının axırına qədər hər iki ölkə birgə sənədlərin müəyyənləşdirilməsi yönündə komissiya yaratmalı və bu komissiya prosesləri həll etməlidir. 6-sından sonra ayın 7-si Paşinyan hökumətlə həftəlik toplantısında görüş haqqında detallı məlumat verdi və sülh sazişinin qəbul edilməz olmadığını bildirdi. Azərbaycan sülh sazişinə görə təqdim etdiyi bazı prinsiplərinin, amma orada əsas qabartdığı mövzu var idi, status və oradakı ermənilərin hüquq və azadlığa və təhlükəsizliyi mövzusu. Və sonra İlham Əliyev də ayın 9-u təxminən Putinlə bu görüş haqqında danışdılar. Amma Rusiyanın rəsmi hər iki ölkənin rəhbərinin danışığından sonra yaydığı informasiyada diqqət etsəniz, görərsiniz ki, Brüssel görüşü yoxdur. Yəni, bu da əsas narahat edici məsələ budur ki, hər iki ölkənin birlikdə probleminin çözməsinə manicilik Rusiya yarada bilər və Rusiya istər sülh sazişinin, istər də demokrasiya və demokrasiya mövzusunda yekun nəticəyə gəlinməsində əngəllər yarada bilər. Amma ümid edirik ki, hər iki ölkənin siyasi rəhbərliyi, siyasi rədortiyyəqli bu problemi çözəcəklər. Mən demokrasiya və demokrasiya mövzusunda inanıram, amma sülh sazişini bu yaxınlarda həll edəcəyə inanmıram. Çünki orada birinci maddə var ki, bizim təqdim etdiyimiz 5 maddəlik baza prinsipində hər iki ölkə bir-birinə razı bütövlüyünü və suverenliyini tanıyır. Dağlıq Qarabağ mövzusunun isə Ermənistan siyasi hakimiyyəti hələ tam hazır deyil ki, o Azərbaycan ərazi bütövlüyü kimi tanısın, Azərbaycan suverenli ərazi kimi tanısın. Çünki diqqət etsəniz, Brüssel görüşünün bir gün əvvəl Ermənistan müxalifəti Yerevanda çox ciddi bir aksiya keçirdi. Düzdür, bu aksiya hələ ki Paşinyana ciddi siyasi bir təsir deyil, amma ola bilər ki, bu proseslərdə, yəni Qarabağın Azərbaycan artıq verilir, və Paşinyan hökuməti buna razılıq verir. Bu propaganda ətrafında bir xalq hərəkətlənməsi yarada bilərlər, prosesi poza bilər. Düşünürəm ki, Azərbaycan tərəfi isə bu status mövzusunda strateji və bir mövqe ortaya qoymalıdır və bu şifahi ifadələrdən yazılı ifadəyə keçirilməlidir və biz oradakı erməni əsirli vətəndaşlarımızın təhlükəsizliyi, hüquq və azadlıqlarının qoruyacağımıza təmin etməliyik və bu təminatçı da ən yaxşı halda Avropa İttifaqı ola bilər, təhlükəsizliyin qarantı olaraq.
Mədəni müxtəlif mövzusu mən düşünürəm ki, yüz verə bilər. Onlar orada öz dillərini təhsil ala bilərlər, öz dillərində televiziya, media orqanları aça bilərlər. Yəni, bu Azərbaycan konstitusiyasına zidd deyil. Yəni, bu problem hər iki ölkənin bu problemi çözməkdə siyasi irade ortaya qoymalıdır. Son bu 3-4 ayda baş verən proses, Ukrayna prosesi və sonra Rusiyanın bölgələ bağlı çıxanları bir də halin olur ki, bu Cənub Qafqazda stabillik, davamlı stabillik, davamlı təhlükəsizlik, inkişaf, demokratiya və azadlıqlar Rusiyanın bölgədən çıxmasından qaynaqlanır. Rusiyanın bölgədən çıxması üçün isə konfliktlər mütləq həll edilməlidir. Və hər iki ölkə əgər iqtisadi, siyasi cəhətini kəf etmək istəyirsə və Avroatlantik məkanın bir parçası olmaq istəyirsə, siyasi rəhbərlik ortaya qoymalıdır, bu konflikt həll edilməlidir. Və hər iki tərəfin siyasi rəhbərliyi populizm və milləti çıxışlarına çəkilməlidir. Soyuq başla, ağıllı olaraq, ağıllı strateji plan ortaya qoyub proses çözülməlidir. Ruslan bəy, qeyd etdiyim kimi aprelin 12-sində keçirilən müşavirədə eyni zamanda ölkənin iqtisadi durumu da ciddi müzakirə olundu. Prezident İlham Əliyev əhalinin gəlirlərinin 20% artırıldığını qeyd etdi. Ancaq eyni zamanda 18%-də inflyasiyanın olduğunu diqqətə çatdırdı. Səslənən rəqəmlər sizcə əhalinin real durumunu əks etdirirmi? İkinci Qarabağ savaşından sonra bu cür iqtisadi müşavirələr keçirilmirdi, illər idi və İkinci Qarabağ savaşından sonra ilk dəfə prezident 2022-ci birinci lübünə əlaqədar iqtisadi bir müşavirə keçirildi və düşündük ki, bu müşavirədə problemlərin həlli yönündə hər hansı bir adımlar atılmaq üçün bir müzakirə apardacaq. Amma bütün İlham Əliyev müşavirələrində olduğu kimi saray əyanları İlham Əliyevə tərif deməklə məşğul oldu və güya sanki ölkədə inkişaf var, sanki ölkədə iqtisadi artım var, amma bunu biz vətəndaşların həyatında görə bilmirik. Ölkədə ciddi ərzaq təhlükəsizliyi problemi var və Ukrayna-Rusiya savaşı buna ciddi bir təsir edir. İlham Əliyev də bunu əsaslandırır, ərzaq qiymətlərinin artımı və artacağını da deyir və bunu əsaslandırır ki, Rusiya-Ukrayna məsələsi var. Və o zaman sual olunur ki, niyə Azərbaycan öz ərzaq təhlükəsizliyini təmin etmir? Çünki əgər bir ölkə ərzaq təminatının 70-80% daxili bazar hesabını həll edə bilmirsə, bu ölkə deməli ciddi ərzaq təhlükəsizliyi problemi var. Və Azərbaycan da çox təəssüf ki, ərzaq məhsullarının təxminən 50%-dən çoxunu idxal hesabına təmin edir. Və bu buğda idxal olması, bilirsiniz, 40%-biz buğda məhsulunu idxal edirik və bu 40%-in 80%-i Rusiyanın faydası. Və biz dəfələrlə çıxışını, mən həmin sizin kanal vasitəsilə, digər media orqanlarına çıxışını demişdim ki, ümumiyyətlə biz taxıl məhsulunu Rusiyadan idxal etməyimiz bir ərzaq təhlükəsizliyi cəhətdən çox ciddi bir məsələ, çünki qida rasionunda taxıl çox önəmli bir yer tutur. İki, Rusiyadan isə idxal etməyimiz bu bizim üçün siyasi bir riskdir. Bugün müharibəyə görə taxıl idxal edə bilmir və Rusiya qarşılanırsa, sabah bizim siyasi bir kriz yarana bilər, eyni problem yaşaya bilərik. İkinci digər məsələlərdir. İnflyasiyanın 18% olduğunu görsün, amma vətəndaş bazara və ya marketə gedir və inflyasiyanın daha yüksək olduğunu görür və aldığı əmək haqqı ilə bazar qiymətləri tərk mütənasibdir. Samir Şərifov Maliyyə Naziri bildirir ki, bu birinci rübün ilk 4 ayında 1 milyard 380 milyon bizim ehtiyatımız var. Hala artıq pul var büdcədə. Niyə və sosial təminat yönündə pullar xərclənmir və vətəndaşın sosial rifahının yaxşılaşdırılması yönündə adım atılmır. Və yaxud da orada Sosial Müdafiə Naziri Sahib Babayev bildirir ki, 60% təqaüdlər artırılıb və şəhidlərin, qazilərin, şəhid ailələrinin, qazilərin və müharibə iştirakçılarının təqaüdləri artırılıb və durumları daha da yaxşıdır və bunların bu yöndə sosial layihələr icra olunur. Amma biz tam əksini görürüz, sizin internet kanalınızı və digər media qurumlarınız görür ki, demək olar ki, hər ay, hər həftə Adalət Nazirliyinin qarşısında yüzlərlə Qarabağ qazisi və Qarabağ döyüşçüləri aksiyalar keçirilir. Yəni, bugün Azərbaycan ərazisinin bir qismini işğaldan azad edən və döyüşlərdə canın verən bu müharibə iştirakçılarına 80 manat vermək, aylıq 80 manat vermək, sosial rifah və ya sosial iqtisadi siyasətin güclü olmasını mı göstərir? Sahib Babayev bu 60% artım və yaxud da sosial layihələr ciddi icra olunur deyirsə, biz o sosial layihələr nə vətəndaşın həyatında görürük, nə də o müharibə iştirakçılarının həyatında görürük, nə də şəhid ailələrinin həyatında görürük. Və yaxud da 200 mindən çox
pensiyasının pensiyaları kəsildi bu ölkədə. Və bildirdilər ki, bunların pensiya verilməsi qanunsuzluğa əsaslanıb və qeyri-qanuni pensiyaları üzərinə alınmışlar. Bu pensiyanı verən bu hakimiyyətin rəsmi orqanları deyildimi? Ümumiyyətlə, nazirlik o pensiya kəsibsə, hansı hüquqi proses başladıldı və o hüquqi proseslərdə, apellyasiya şikayətlərində vətəndaş öz hüquqlarını bərpa edə bildimi? Qərar verildimi ki, o həqiqətən aldığı pensiya qanuni və ya qanunsuzdur? Yoxsa bir nazirin sözü ilə və fikri ilə 200 minə yaxın vətəndaşın pensiyası kəsildi? Ciddi bax, bu yöndə ciddi problemlər var. Və yaxud da agro kənd təsərrüfatına bildirilir ki, subsidiyalar ayrılıb və qida təhlükəsizliyi yönündə İqtisadi İnkişaf Naziri Mikayıl Cabarov deyir ki, 220 milyon manat pul ayrılıb. Kimlər ayrılıb bu pullar? Hər kəs bilir ki, bu ölkədə aqroparklar kimindir? Nazirlərin, Paşa Holdingin və hakimiyyətə ən yaxın şəxslərindir. Və illərlə kənd təsərrüfatına ayrılan pullar hakim ailəyə və ona yaxın şəxslər ayrıldığı üçün bu ölkədə aqroparklar ancaq monopoliyada olduğuna görə ölkənin ciddi ərzaq təhlükəsizliyi problemi var. Ona görə qida məhsulları bu qədər artır. Və düşünün, bir ay, bir ilin ilk 4 ayı 220 milyon manat subsidiya ayrılıbsa, bu ilin sonunda 1 milyard manatdan çox pul edir. Bu 1 milyard manatdan çox pul kimlərin cibinə gedir? Və aqroparkları araşdırsanız görərsiniz ki, nazirlərin və ya nazir övladlarının və onların yaxın adamlarındır. Və bu adamlar həm də dövlətdən güzəşdə kreditlər aldılar. Ona görə bu ilin birinci rübünə ayrı keçirilən iqtisadi müşavirlərdə səslənilən rəqəmlər və ifadələr ənənəvi olaraq deyilən nağıllardan o tərəfə keçmədi və o rəqəmləri, o inkişafı Azərbaycan vətəndaşı öz həyatında görmüş. 20% əhalinin gəlirində artım deyir Amerev. Bu 20% nəyə söykənir? Minimum 250 manatda artırdılar 300 manata və onu gəlirlərin artırması kimi göstərir Amerev. Amma bu ölkədə biz bilirik ki, təxminən 50%-dən çox əhali təsadüfi gəlirlər hesabına yaşayır və bu ölkədə əmək münasibətləri leqal deyil. Və bu ölkədə 1 milyona yaxın təxminən qadın evdər qadın statusundadır. Və biz ümumiyyətlə bu əmək münasibətləri leqallaşırma, biz bilək ki, bu evdər qadınlar könüllü mü evdədirlər, yoxsa iş tapı mədənlər görə evdədirlər. Bu ölkədə yüzlərlə, minlərlə gənc iş tapmaq üçün qonşu ölkələri üz tuturlar. Bu ölkədə yüz minlərlə insanın evsizlik problemi var və bu son Rusiya-Ukrayna məsələsində ümumiyyətlə tikinti sektoruna ciddi bir təsir etdi və evlərin qiymətini artmağa başladı. Nəticədə isə mənzil inkişaf agentliyi məlum olur ki, 500 dənə evi 5 saniyə sata bilir. Budur mu inkişaf? Ruslan bəy, bir məsələni də diqqətinizə çatdırım. Prezident çıxışında eyni zamanda süni qiymət artımına diqqət çəkdi. O süni qiyməti artımına gedən sahibkarları natəmiz sahibkarlar adlandırdı. Maraqlıdır, bu məsələ daima gündəmdə olur ki, ölkədə süni qiymət artımı var. Süni qiymət artımını aradan qaldırmaq bu qədər mi çətindir ki, bu məsələ həmişə aktual olur, hətta prezident səviyyəsində gündəmə gətirilir? Ümumiyyətlə, prezident o cür çıxışlarını kim aldatmaq istəyir? Bu xalqı mı? Bu xalq bilir ki, bunun aldığı qida məhsullarının daxili bazarda ən böyük təminatçı olan şirkət bu hakim aliyyə ən yaxın şirkətdir. Azərsunun kimin olduğunu bu insanlar bilmir mi? Azərbaycanda ən çox qida məhsulları istehsal edən və ya gətirən şirkət holdinqlərdən biridir. Və yaxud da gömrük rüsumlarının yüksək olduğu, korrupsiyanı tuğyan etdiyin bu insanlar bilmir mi? Yoxsa vətəndaşların, iş adamlarının üzərinə əlavə pul yükləyib, güya gömrük komitəsi büdcəyə əlavə bu qədər pul gətirdi, o pulu bu vətəndaşlar öz ərzaqlarının, aldığı ərzaqların qiymətini ödəmir mi? Yəni, bu ölkədə ərzaq qiyməti artılırsa və ya o natəmiz iş adamları deyirlərsə, o natəmiz iş adamlarının 60% dünənki ilə İlham Əliyevin keçirdiyi müşavirə oturan şəxslər idi, yarısı onların kurası etdiyi iş adamları idi. Yəni, hər kəs bilir ki, bu ölkədə böyük dövriyyəsi olan iş adamları və biznes sektoru hökumətin və hakimiyyətin kurasiyası olan iş adamları və şirkətlərdir. Ruslan bəy, yəqin diqqət etdiniz, baş nazir Əli Əsədov da çıxış etdi. 18%-lik inflyasiyanı o iki yerə böldü ki, ərzaq inflyasiyası 18%, ümumi inflyasiya isə 12.2%-dir. Yəni çıxışında da çox anlaşılmazlıq vardı ki, xalq arasında zavod çörəyi deyilən çörək 5 qəpik artırılıb, monitorinq olunur. Bilirsiniz ki, bu çörəyin qiyməti qalxmamışdan öncə 50 qəpik idi. Ancaq baş nazir 5 qəpik artdığını deyir. Yəni bu cür baş nazirin çıxışı sizdə hansı təəssüratlar oyatdı? Ümumiyyətlə də müşavirəni diqqətlə izləyən
vətəndaşlar orada hökumət başçısından daha çox mətiyə deyən və reallıqlardan uzaq olan bir şəxsin çıxışını gördülər. Hökumətin başçısı olan bir şəxs problemləri dəqiq təsbit etməli idi və dəqiq çıxış yollarını göstərməli idi. Və bu müşavirlər, bu illik müşavirlər 4 ayın yekunlarını və növbəti ikinci rübə hansı planlar var onu ortaya qoymalı idi. Bu cür icrasında bu görünmür. İkinci, Ələsoda və digərləri deyirlər ki, 5%, 10% ərzaq qiymətlərində artım var. Biz bu gündə çıxaq və istənilən bir vətəndaş çəkilişlə, istənilən bir marketə geçsin, öz telefonu ilə, smartfon telefonu ilə geçsin çəkilişə və baxacaq ki, günə baxan yağında 55-60% artım var. Çörəyin qiymətində ola bilər ki, 20% artım var, amma onun çəkisində ən az bir 30-40% aşağı, çəkisi aşağı salınıb. Yenə digər ərzaq məhsullarının qiymətində ciddi artım var və yaxud da kənd təsərrüfat məhsullarına baxacaq, görəcək ki, 55-60% artım var. Çünki bu Ələsodovun çıxışı və hökumətin digər üzvlərinin bu aprel ayının 12-də çıxışı ilk bu cür çıxışlar deyil. Yəni illərlə çəkilən Azərbaycan devizləri vardı. Bir ara bunların ən məşhur bir sloganı idi. Amma hər zaman o insanlar diqqət edib görürük ki, biz o çəkilən Azərbaycan nə rayonların inkişafında nə də əhalinin həyat şəraitini görmürük. Yəni çəkilən Azərbaycan parklara mərmər döşəmək deyil və yaxud da yollara, səkilərə mərmər döşəmək deyil. Və o insanlar o rəqəmləri, o inkişafı öz həyatında görməlidir. Nə həssas sosial qruplarda, nə də halində gərkəzimlərində biz o sosial inkişafı görmürük. Ruslan bəy, son olaraq insanları narahat edən bir məsələyi diqqətinizə çatdırmaq istəyirəm. Hazırda bildiyiniz kimi ölkədə pandemiya yoxdur, bitib demək olar. Yəni artıq virus problemi yoxdur. Bu halda maraqlıdır ki, qur sərhədlər niyə asılmır? Pandemiya dönəmində diqqət etsəniz, demokratik hakimiyyətlərin, avtoritar hakimiyyətlərin mübarizə üsulları tamam fərqli oldu. Avtoritar hakimiyyətlər siyasi idarə etmə fəlsəfəsindən doğaraq daha sərt, daha ağır qərarlar verməyə başladı və bunların atdığı addımlarda digər addımlarda olduğu kimi insana yönəlik addımlar deyildir. Amma demokratik hökumətlə tamam fərqlidir. Bu cür addımlar isə təbiidir. Çünki indiyə qədər hansı addımlar insana yönəlik və insanların problemlərin həllinə yönəlik addım olub ki, misal üçün indiyə qədər biz baxırdıq, toyların olmasına icazə verirdilər, 100-150 nəfərlik, amma yaş yerlərin keçirilməsinə icazə vermirdilər. Eynə 100-150 adam da orada ola bilərdi. Yəni, qərarlarda baxırdıq ki, anormallıq var. Eynə də quru yolların açılması məsələsi ciddi bir problemdir. Çünki indi bu son Rusiyadakı vəziyyətlə əlaqədar yüzlərlə bizim vətəndaşımız sərhəd məntəqələrində gözlədilər və onları ölkəyə buraxmadılar. Və hər kəsində o qiyməti yoxdur ki, ailəyə yaxın olan hava şirkətlərinə dünən biletin qiyməti 200-300 manatdır, indi bugün 400-500 manatdır və o pulu ödəyib ölkə gələ bilsin. Və hər kəsin də imkanı yoxdur ki, aviareyslər vasitəsilə harasa səfər etsin. Onun görə bu quru yollar da açılmalıdır və bu ilk bu pandemiya qaydalarının yumşadılması məsələsində birinci olmalıdır. Və haqqlı olaraq insanlara bu sual yaranır. Siz quru yollar açmırsınız ki, bu da ABŞ şirkətinin büdcəsi daha da çox alsın və yaxud da Azərin büdcəsi daha da çox alsın. Onun gün insanlar bu cür suallar olacaq və bu nə qədər ki məntiqli bir addım atılmayıbsə və məntiqli bir cavab verilməyibsə, insanlara ittihamlar və şübhələr daha da artacaq. Çox sağ olun, Ruslan bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm, çox sağ olun.